İnformasiya savaşını davam etdirməliyik. Daha dəqiq desək, bu artıq bir savaş mərhələsinə gəldi. Buna qədər biz qorunurduq, müdafiə olunurduq. Amma ölkə başçısı bir qarşımıza məqsəd qoydu hər birimizin ki, biz onları qabaqlamalıyıq və artıq buna nail oluruq. Və bəli, tək hücum məsələsi deyil. Biz öz artıq reallığımızı yaradırıq. Azərbaycan yeni bir reallıq yaradır. Hamımız çalışmalıyıq ki, bu reallığın bir müxtəlif şəkillərini yaradaq. Burada şəhid analarının sözlərini eşitdik. Məncə, ən böyük şuar elə bu da səslənən sözlərdir. Çünki bu sözləri deməyə bizim hamımızdan daha çox onların haqqı var. Bugün Azərbaycan xalqı öz şəhidinə, öz qəhrəmanına hansı münasibət göstərir, bunu hər dəqiqə görürük. İstər dövlət səviyyəsində, istər vətəndaş səviyyəsində, Qubadının azad olunanda, baxmayaraq ki, karantin idi, baxmayaraq ki, hərbi vəziyyət idi, insanlar öz sevincini bizim böyük generalımız Poladın evinə yaxınlaşıb, orada onun anasına bir ürək dirək verməyi, bu xəbəri çatdırmaq üçün toplaşdılar. Ona heç kim deməmişdi, gedin ora. Baxın, şəhid analarının bircə istəyi var. Onların o övladlarının qanı yerdə qalmasın. Artıq bu məsələ həll olundu. Biz demək olar ki, hərbi cəhətdən böyük uğurlar əldə eləməklə hər şeyin taliyini həll elədik. Və burada söylənildi, biz təkcə özümüz üçün eləmədik. Biz BMT-ni hörmətə mindirdik. Ən azı iki qətnaməsini özümüz yerinə yetirdik. Biz beynəlxalq aləmi, bax bu terrorçu və işğalçı ölkədən azad eləmək üçün çalışdıq. Regionu biz xilas edirik, regiona sülh gətirdik. Çünki öz qonşularının heç vaxt normal münasibət qurmayıbdır. İstər 18-ci illər onlara hədiyə olunmuş dövlətdə, istər sonraki dövrdə və istərsə də müstəqillikdən sonra. Biz ən azı regiona sülh gətiririk və Azərbaycan əskərinin bu böyük missiyası var və biz hamımız bu böyük missiyaya doğru gedirik. Qarabağ Azərbaycandır və biz birlikdə güclüyük.